Hörmətli tamaşaçılar, qanunla biz verilişi efirdədir. Yenə də yəqin ki, qonaqlarımızdan hiss etdiniz ki, biz yol qaydalarından danışacağıq. Bəlkə də çoxunuzu əsəbləşdirən sürət həddini aşan sürücülərdir və yaxud da qarşınızda çox asta hərəkət edən sürücülərdir. Hansı haqlıdır, hansı haqsızdır? Qanun bunlar üçün hansı cəzanı tənzimləyib, o barədə danışacağıq. Öncə qonaqlarımı təqdim edim. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsində şöbə rəisi polis polkovniki Vaqif Əsədov və hüquqşünas Ərşad Hüseynov və bizim sevimli DJ-imiz Tural Yusufov. Xoş gördük. Xoş gününüz olsun. Mən sizi ona görə dəvət etdim ki, bəlkə də yol qaydalarını sizi qədər bilənlər olsa da, yəni əsas üzdə olan insanlar sizsiniz ki, sizin sözünüz, hər üçünüzün sözü tamaşaçılarımız üçün demək olar ki, bir örnək ola bilər. Vaqif müəllim, sizdən başlayaq. 2017-ci ilə təzə qədəm qoymuşuq və 2017-ci ilin bayram ərəfəsində də mən bilirəm ki, bizim polislər gücləndirmiş iş rejimində işlədi. Biz hər birimiz bayram edərkən onlar bizim keşiyimizdə dayandı. Nə baş verdi? Qısa danışaq o barədə, keçək sonra məsələ. Ümumiyyətlə, 2016-cı ilin göstəricilərinə nəzər saldıqda hadisələrin sayca azalması, ölüm faqlarının aşağı düşməsinə səbəb oldu ki, bu barədə çox güman ki, qısa bir zamanda rəhbərlik tərəfindən arayışla məruzə olunacaqdır. 2017-ci ilə gəlincə isə dekabr ayının 31-dən bu günə Bakı şəhər üzrə 8 yol qəza hadisəsinin baş verməsi nəticəsində 4 ölüm faktının, eyni zamanda 10 xəsarətin olması qeydə alındı ki, bu da çox təəssüf hissi doğurur. Əslində, sürət həddi ilə bağlı məsələlərin müzakirəsinə gəlir isə, xüsusilə qeyd edilməlidir ki, hadisələrin baş verməsi, yəni söhbət Bakı şəhər üzrə gedir, sürət həddinin aşılması ilə 41% təşkil edir. Yəni, ümumi hadisələrin məhz 41%-i sürət həddinin aşılması ilə bağlıdır ki, bu istiqamətlər üzrə də tərəfimizdən müxtəlif təsirli tədbirlər görülür. Əslində, ötən illərindən müqayisə etdikdə sürət həddinin aşılması ilə bağlı hadisələr 47, 48, hətta 49% təşkil edirdisə, texniki vasitələrin tətbiqi ilə əlaqədar bu say artıq 41%-ə düşüb desə, heç də yanılmaram. Yəni, sürət həddinin aşılması ilə bağlı xüsusi əhali arasında tanınan radarların quraşdırılması və yaxud əhali arasında tez-tez işlədilən MİMİXA, yəni Mərkəzi Məlumat Xidmətində törədilən xətalarla bağlı tətbiq edilən cəzalar və s. göstəricilər artıq öz sözünü deyib, yəni təsir göstərib ki, bu da sürətlə bağlı hadisələrin baş verməsinə təsir göstərib. Yəni, statistikada demək əsas verir ki, 41%-ə yenib. Tək ki, o yenib 1% olsun, o 40-ı da aradan götürək, 2-1%. Əşad müəllim, sürət həddini aşan insanlarla təbii ki, qarşılaşmışsınız. Hətta elə olub ki, sizə işarə eləyiblər ki, yol ver, mən tələsirəm. Gedib qabaqda gözləsələr də gəliblər də. Qanunvericilik nə deyir? Qanunvericiliyin mövqeyi kifayət qədər aydındır bundan bağlı. Ümumiyyətlə, bizim ölkəmizdə və dünyanın hər yerində, hər şeydən ondan başlayaq ki, hərəkət haqqında konvensiya var. Konvensiya tövsiyə edir bütün dünya dövlətlərinə ki, ölkənizin ərazisindəki yollar üçün mütləq sürət məhdudiyyəti tətbiq edin. Bu, qaçılmazdır. Və özü də həm yolların kateqoriyasına görə, yolların keçdiyi əraziyə görə, yaşayış məntəqəsidir, kənardır, bir də nəqliyyat vasitələrinin kateqoriyalarına görə. Və o tövsiyələr də nəzərə alınaraq dünyanın hər yerində yollarda sürət məhdudiyyəti var. Hətta bəzi adamlar bu yaxınlara qədər düzdür, bizim o Tural bəyin, dövlət yol polisinin özünün və digər fəal insanların təbliğatı nəticəsində artıq o stereotiplər dəyişir. Bəzi adamlar düşünürlər ki, dünyanın elə yeri var ki, orada hansı sürətini sizə maşı sürə bilərsiniz. Xeyr, belə şey yoxdur. Sadəcə olaraq, bir-iki dənə istisna var, o da nədir? Məsəl üçün, Almaniyanın avtobanları var, avtobagistralları və orada ənənəvi olaraq 30-cu illərdən qalma sürət məhdudiyyəti tətbiq eləməyiblər. İndi də sadəcə olaraq deyirlər ki, biz yenə də bunu tətbiq eləmirik. Amma tövsiyə olunan sürət deyilən bir şey var, məsələn, 130 km/s. Yəni, bu o deməkdir ki, yol nəqliyyat hadisəsi olsa
polis gəlib araşdıranda görsə ki, avtobanda hərəkət edən sürücü 130 km/saatda yuxarı sürətlə hərəkət edilmiş, o birmənalı olaraq təqsirli sayılacaq. Baxmayaraq ki, 130 km/saat sürət tətbiq eləməyiblər orada. Sadəcə olaraq o, belə deyək, 30-cu illərdən qalmış ənənədir. O vaxtda 30-cu illərdən də niyə qalıb? O vaxtda 130 km/saat sürət hərəkət edən nəqliyyat vasitəsi yox idi. Orta sürət 70-80 km idi. Sonradan nəqliyyat vasitələri təkmilləşdi. Bir də və belə bir mənzərə yarandı. Bir də məsələn dünyanın bəzi ölkələrində, tutaq ki, Avstraliyada deyirlər ki, nə bilim 1000 km-lərlə gedən yol var, heç bir yaşayış məntəqəsi yox, bir şey yox. Orada nə radar var, nə polis var. Yəni sürətə nəzarət yoxdur deyə sürə bilərsən. Amma təfəkkürü olan, dünya görüşü olan, yol hərəkət təhlükəsindən anlayışı olan sürücü bilir ki, sürət nədir, nəqliyyat vasitəsi nədir, bundan hansı sürətlə hərəkət eləmək olar və nə etmək olar. Bax, bu mülahizələrə görə dünyanın hər yerində sürət məhdudiyyəti var. Avtomagistrallarda, avtomagistral sayılmayan digər yaşayış məntəqəsindən kənar yollarda, yaşayış məntəqələrində və nisbətən lokal ərazi olan yaşayış zonalarında. Məsələn, bizdə 20 km/saat yaşayış zonasıdır, maksimum 60 km/saat yaşayış məntəqəsidir. İstisna ilə ki, və hər dəsə tutaq ki, o, xüsusi kateqoriyalı prospektlərdə biraz 90-a qədər qaldırıla bilər. Yaşayış məntəqələrindən kənarda maksimum 90-dır. Avtomagistral deyilsə, avtomagistral isə 110-dur. Bir də nəqliyyat vasitələrinin kateqoriyaları üzrə məhdudiyyət var. İndi o da yük avtomobilləri, deyək ki, avtobuslar, motosikletlər və s. fərqləndirilib. Və mahiyyət də ondan ibarətdir ki, hər bir sürücü sürətin nə olduğunu bilməlidir. Bax, bizim problemimiz, yaşadığımız problem doğrudan da odur. Məsələn, yol rahat görünür, boş görünür. Nəqliyyat vasitəsi də indi bunun istehsalçı düzəlib, bu kommersiyadır, biznesdir. Avtomobilinə sürət qoyub, məsələn, güc qoyub, mühərrik qoyub. Və siz istəsəniz onu 250 km/saat sürətlə sürə bilərsiniz. Amma harada? Sual odur. Və hansı təcrübə ilə, hansı şəraitdə? Məsələn, keçən bilirsiniz, Avropa Qran Prisinin bir mərhələsi Bakıda keçirildi. Və səhv eləmirəmsə, 351 km/saat sürət qeydə alındı. Bakının mərkəzində. Gəlin görək, biz orada 350 demirəm, 150 ilə maşın sürə bilərik. Təbii ki, yox. Yəni, xüsusi şərait yaratsalar, həmin avtomobili versələr, 150 ilə sürə bilərik. Amma xüsusi şərait yoxdur axı. O getdiyiniz yerdə bir də baxdın ki, bir dənə uşaq qaçdı yola. Nə bilim, üzülsən, bir dənə it qaçdı yola. Bəli. De, vurma görüm onu necə vurmuşsan. Ona görə də dünyanın hər yerində sürücülərə birinci növbədə öyrədirlər. Sürət nədir? Bunun mahiyyəti nədir? Nəqliyyat vasitəsinin o dinamik göstəriciləri, sürətlənmə, tormozlanma, tormozlananda nə baş verir, kinetik enerji nədir, kinetik enerji insanın başına nə oyun gətirir, o texnikanın başına nə oyun gətirir və s. Və sizə məsələn, qorxuducu bir statistika deyim sizə, doğrudan da bunu tez-tez demək lazımdır ki, insanlara bəlkə çatsın. Dünyanın heç bir avtomobil istehsalçısı öz avtomobilində 90 km/saatdan yuxarı sürətlə hərəkət vaxtı, statik maniyyə çırpılanda içindəki sağ qalacaq demir. Buna cəsarət çatmır. Niyə? Bu, təbiətin qanunudur artıq. Bizi yaradan, bizim daxili orqanlarımızı bir, belə deyək, qablaşdırıb. Və insana da, insan hansı sürətlə qaça bilir? Tutaq ki, ən, belə deyək də, sürətli sprinter, onun 5 km/saat sürətlə qaça bilirdi. Heç mən dəqiq bilmirəm onun nə qədərdir. Və bu sürətdə adam tutaq ki, qəflətən dayansa, lap yıxılsa, sağ qala bilər. Amma bu 10 km/saatdır. 90-la hərəkət edən insanı, hətta yumşaq yastıqla belə saxlasaq biz, qəflətən saxlasaq, onun daxili orqanları yerindən tərpənir. Məsələn, 90 km/saat sürətlə hərəkət edən adamı qəflətən bir yumşaq tutaq ki, elə avtomobilin təhlükəsiz yastığı kimi bir şeylə qəflətən belə saxlasaq, onun qaraciyəri çıxır yerindən, cırılır, dalağı cırılır, ürək tərpənə bilər, beyin silkələnir, o beyin maddəsi qarışır, hansı ki, beyin ən yaxşı qablaşdırılmış orqandır. Görürsün, orada bir qram boşluq yoxdur. Və qaraciyər cırıldısa, heç bəzən adam onu hiss eləmir. Yarım saatdan sonra adam öləsidir. Çünki daxili qanaxma qaraciyər. Qaraciyər cırılmış adamın yanında həkim briqadası və cərrah stolu yoxdursa, o adam 40 dəqiqədən sonra öləcək. Ona görə də dünyanın heç bir istehsalçısı demir ki, sən mənim avtomobilimdə təhlükəsiz sistemləri ilə 90 km/saat sürətlə və ondan yuxarı sürətlə hərəkət edib divara dəyib sağ qala bilərsən. Belə bir şey yoxdur. Ola bilər, 120 km/saat sürətlə aşar avtomobil yomalanar. Amma statik heç nəyə dəyməz, sadəcə yomalanar. Belə. Onun üçün də insan sağ qala bilər. Heç bir problem yoxdur.
Amma tutaq ki, gövdəli ağaca dəysə, divara dəysə, başqa bir nəqliyyat vasitəsində dəysə, onun içərisində olan insanın sağ qalmaq şansı möcüzələrə bağlıdır. Allaha bağlıdır. Ona görə də sürətlə zarafat eləmək olmaz. Tural, sən səmimidir. Ən yüksək sürəti nə qədər olub? Mən deyəcəm. Məndə ən yüksək sürət 130 olub. Aha. Hətta bir dəfə biz Türkiyədə sürücülük dərnəyində idik, sürücülük kursunda idik, ekstremal idarə etmədə. Orada bizim sürətimiz artısa 200-220-240 idi. Yəni 130 bizim döngəyə girməyimiz idi. Amma biz bu trekdə idik, İstanbul trekində idik. Yanımızda instruktor var idi və bu sürəti yığmamışdan qabaq biz instruktorla bunu məşq edirdik. Ərşad, mənim dediyimdə əqiqət var. Yəni sən avtomobili o sürətlə müəyyən edilmiş yerlərdə və müəyyən təlimləri keçdikdən sonra öyrənirsən. Çünki avtomobil, hər bir avtomobilin özünün davranış qaydası var. Hər bir avtomobil müəyyən testlərdən keçir və onun kitabçasını oxumaq lazımdır. Bizim ən böyük problem odur ki, biz avtomobil alırıq və o kitabçanı oxumuruq. Yəni, onun təlimat kitabçasını oxumuruq. Bizim avtomobildən xəbərimiz yoxdur. Məsəl üçün, Ərşad mənim dediyində həqiqət var, 90-dan yuxarı artıq avtomobil sənin deyil və heç bir istehsalçı da buna zəmanət vermir ki, sən nəsə olacaqsan. Sağ qalacaqsan, yoxsa qabırğanı itirəcəksən, yoxsa əlin qırılacaq. Qabırğanı itirəcəksən, yoxsa şükür. Hə, avtomobillərin ümumiyyətlə yoxlanışı saatda 40 km sürətdə yoxlanır. Yəni, Euro NCAP dediyimiz o ulduzlar saatda 40 km sürətdə yoxlanır ki, sərnişin 5 ulduz aldı, nə bilim, piyada 5 ulduz aldı, sürücü özü yoxlanıldı, 5 ulduz aldı, təhlükəsizlik. Bunlar 40 km sürətdə yoxlanılanlardır. Və ümumiyyətlə bu problemin kökündə, yəni biz nə üçün bunu tanımırıq, gəlir çıxır sürücülük təlimlərinə. Bizdə sürücülük təlimləri keçən məktəblər çox təəssüf ki, o kağızı verib get imtahanda iştirak etmək hüququ verir. Və orada olan avtomobillər bildiyimiz kimi köhnə avtomobillərdir və bu avtomobillər köhnədirsə, təbii ki, onlar heç vaxt daha müasir avtomobillərin idarə etmə xüsusiyyətindən və xüsusən ekstremal idarə etmədən danışa bilməzlər. Və misal olaraq mən Finlandiyanı çəkmək istəyirəm. Finlandiyada sürücülük məktəbləri çox bahadır. Yəni 1500 avro civarındadır ən ucuzu. Amma orada nədir? Siz 6 ay kurs keçirsiniz. 3 ay qış rejimində, 3 ay yaz-yay rejimində dərs keçirsiniz. 2. Orada sizi bu 1500 ən ucuz 1500 avroda sizi ekstremal idarə etməni öyrədirlər. Yəni sənin sürətin 90-dırsa, sən 100-lə gəlirsən, qabağına qəfil maniyə çıxsa, sən necə dayanmalısan? Bizdə necə dayanırlar? Qəflətən tormuzu basırlar. Bizdə ümumiyyətlə sükan arasında düzgün oturma yoxdur. Bizdə sükan arasında düzgün otura bilmirik. Pedalı ayağımızın hansı hissəsi ilə vurmalıyıq? Yəni pəncə və barmaq ucları hansı ki hissiyyatımız olmalıdır. Onu vura bilmirik. Sükanı düz tutmuruq. Çünki avtomobilin birincisi idarə olunmasının birinci qaydası olmalıdır ki, sən sükan arasında rahat oturmalısan. Çünki ayağın çox sıxılarsa, qan yaxşı işləmir, sənin qan beyninə yaxşı getmirsə, sən düzgün reaksiya vermirsən. Əllərin düzgün açılmalıdır. Yəni bəzən sürücülər çoxumuz bəlkə də görmüsünüz. Belə sürənlər var, əlini belə tutanlar var, alt qan tutanlar var, lap özündən razı bir biləyini qoyur üstünə, bu cür sürür. Özü elə avtomobillərdə sürür ki, o avtomobillərin ümumiyyətlə ABS sistemi yoxdur. Söhbət Rusiya istehsalı olan köhnə avtomobillərdən gedir. Və özündən razılıq əlaməti. Hadisə nəyə baş verir? Amma sən sükanı iki əlinlə tutsan, sən avtomobili konkret olaraq kontrol edə bilərsən. Sənin şansın var nəsə eləməyə. Pedalı düzgün basmayanda, təsəvvür ki, ayağınızın pəncəniz deyək, parmağınızın ucu deyək, pedalı düzgün yerləşdirməsəniz, siz bir var əyləci hiss edirsiniz, düzgün vurursunuz, belə deyək. Bir də var ki, siz onu hiss eləmirsiniz. Siz artıq bir neçə dəfə basırsınız. Belə adamlar var, bir görürsün ki, mən 3-4 dəfə basdım, əyləc tutmadı. Necə ola bilər? Yəni, ya sənin əyləcin nasazdır, ya da ki, sən əyləci düz basmamısan. Ya onun altında mani olub, ya ayağın təzyiqi düzgün olmayıb. Üstə gəl, əyləci basanda, bu hamısı qəza əleyhinə belə, kurslardır da, bunu keçmək lazımdır. Bizdə çox təəssüf ki, belə kurslar 1-2 dənədir. O ayağın əyləcidə düzgün olmursa, sən düzgün təzyiq etmirsənsə, sən avtomobili saxlaya bilmirsən. Yəni avtomobilin dairəyə girəndə, məsəl üçün döngüyə girəndə bizdə nə edirlər? Bizdə gəlir döngüyə tam çatandan sonra maşının tam sürətini salır sıfıra, başlayır sükanı fırlatmağa. Qardaş, tır sürmürsən ki. Balaca maşınla elə dönür ki, elə bil ki, bu tır sürür. Çünki o döngədən qabaq tormuzlamanı bilmir. Ayağı qazdan çəkməlisən, sürət aşağı düşməlidir, mühərrik hesabında tormuzlama getməlidir, öz sürətinlə döngüyə girməlisən, lazım olanda əyləci basıb o lazım olan sürəti çatdırmalısan, mərkəzdən qaçma nədir, mərkəzə qaçma nədir, Ərşad mənim demişkən, kinetik enerji nədir, biz bunların heç birini bilmirik, biz gedirik, əzbərləyirik,
Biz bilirik ki, hə, burada 90 sürətlə getmək lazımdır. Qırmızıda dayanırlar, yaşılda gedirlər. Hətta bunu da yarımçıq öyrənənlər var. Əzbərçilik kimi gedirsən, imtahanı verirsən, sənə vəsiqəni verirlər, sən oturduğun sükana, qardaş, mən sürə bilirəm. Bir çoxları da çimərlik kurslarından gələnlərdir. Atasından, dayısından, əmsi oğlundan öyrənənlər. Qabağa get, sağa get, sola get, sən bilirsən ki. Ona görə mən həmişə deyirəm ki, bizdə imtahan verib sürücülük vəsiqəsi almaq dünyada ən asandır. Bəli, dünyada ən asandır budur. Amma reklamlara keçmək asandır. Keçək. Keçək reklamlara. Reklamlar bitdi. Doğrudan da Vaqif müəllim, Ərşad müəllimin də, Turanın da dediklərində çox böyük həqiqət var. Biz, mən də çox rastlaşmışam ki, o avtomobilləri idarə edən şəxslər sükandan düzgün istifadə edə bilmir ki, onların qəza törədəndə sağ qalma ehtimalı bəlkə də sıfıra bərabərdir. Rus istisal olan. Doğrudan da Tural göstərdiyisə ya belə ümumiyyətlə bəzən olur ki, vəbşə belə dirsəkləri ilə mən görmüşəm ki, bir dənə dirsəyi ilə bir göy. Onlara qarşı hər hansı bir tədbir görülürmü? Ümumiyyətlə yol nəqliyyat hadisəsi dedikdə nə yada düşür? Əlbəttə ki, avtonəqliyyat vasitəsinin növündən, markasından asılı olmayaraq onu idarə edən şəxsin hansı formada idarə etməsindən asılı olur. Bəli. Yəni, söz yox ki, bu gün istər Tural bəyin, istərsə Dərşad müəllimin dediyində bir həqiqət var ki, mütləq bu tələblər düzgün yerinə yetirilməlidir. Həqiqətən də bu gün bu verilişlə səsləndirilənlər ən azından sükan arxasında olanları narahat etməlidir. Və ixtisassa kim olmasından asılı olmayaraq sükan arxasına əyləşən, ən azından bu deyilənləri özü üçün mənimsəməlidir. Yəni, təhlükəsizlik tədbirlərinin görülməsində ani baş verə biləcək hadisədən ən azı yayınmağı bacarmalıdır. Artıq qeyd edildi, mən bir daha təkrar edirəm. Elə təkcə onu deməyə kifayətdir ki, saatda 70 km sürətlə avtomobil hərəkət edirsə və qəflətən qarşına çıxan piyada varsa, 100% ölümlə nəticələnir. Yəni, bunu Ərşad müəllim daha düzgün izahını verə bilər. Ən azından son zamanlar biz bir yerdə o tətbiq edilən kurslarda olmuşuq və bunun artıq sübut ediblər. Deməli, bu deyilənlərin doğrudan da düzgün mənimsənilməsi, eyni zamanda təbliğatının aparılması vacib şərtdir və məhz bu şərtlər yerinə yetirildikdə artıq yol hərəkətinin təhlükəsindən danışmağına dəyər. Heç də əbəs deyil ki, bu gün Azərbaycan Respublikasında qəbul edilmiş yol hərəkəti haqqında qanuna görə artıq sürət həddinin aşılması ilə bağlı bir neçə kateqoriya üzrə tənbih tədbirləri görülür. Yəni, 11 və daha artıq bir formada cəza metodu tətbiq edilir, 21 daha artıq digər, yəni daha ağırlaşdırıcı sanksiya tətbiq edilir, 41 daha artıq, yəni 41-60 artıq daha yüksək cəza sanksiyası tətbiq edilir. 61 və daha yüksək isə bu həm sürücünün əməli 4 cərmə balı, eyni zamanda 250 manat böyük məbləğdə cərmə edilməsi heç təbəs deyil. Ən azından tətbiq edilən cəza metodlarından başqa insanların özünün şuurlu səviyyədə dərk etməsi vacib şərtdir. Onun üçün də elə məhz bu kimin verilişlərin təşkil edilməsi, təbliğatının aparılması, mən elə gəlir qısa bir zamanda sürücüləri narahat edən belə deyək, elm üzrə öyrənmələrinə şərait yaradacaq. Tək elə olsun, elə məqsədimiz də odur ki, heç olmazsa bizi efir qarşısında oturub izləyən tamaşaçılarımız durub maşınlarına gedəndə düşünsünlər ki, mən avtomobilimi elə idarə etməliyəm ki, özümün də taleyim və yaxud qarşıma çıxacaq kimsənin də taleyi ondan asılı olmasın. Yəni, ən azından bunu qoruya bilək. Və Ərşad müəllim, çox maraqlı məqamlardan biri nədir? Mən çox rastlaşmışam, özlərinin sürət həddini çəkib, yəni həm sürətli sürür, həm əlində telefon var və fəxir kimi onu çəkir, yerləşdirir öz səhvəsində. Bu nə dərəcədə düzgündür? Bunun tədbiri necə olmalıdır? Bu da əlbəttə qanundan kənar bir haldır. Həm də sadəcə qanundan yox, həm də... Bu fəxir olması şey deyil axı. Bəli, ümumi ictimai etikadan kənar bir haldır. Yəni, konkret olaraq belə deyək də,
Aslında deyim ki, son illər bir yaxşı bir hal müşahidə edirəm mən. Son bir 10 ildir hardasa sürəkli olaraq bu davam edir. Əgər xatırlayırsınızsa, bir 10-15 il bundan qabaq hətta kimsə ola bilərdi ki, qırmızı svetoforun qırmızı üçün keçdiyi ilə fəxr eləyə bilərdi. İndi belə adamlar svetoforun qırmızı üçün keçdim deyib fəxr eləyənlər demək olar ki, yoxdur. Təhdük qalıblar belə o siz deyən kimiləri. Belə sürətlə sürdüm, ya avtomobili sürə-sürənə mahnı oxudum və s. Bu da bilirsiniz, ictimai qaydalara, o ictimai dəyərlərə, əslində ictimai qayda özü ən mühüm ictimai dəyərdir. Ona etinasız yanaşan, belə deyək, dünya görüşü o qədər də yüksək səviyyədə formalaşmamış insanlardır. Baxın, o dünya görüşü yüksək səviyyədə formalaşmış insan elə şeylər etmir. Hətta zora netsə də bunu xəcalət çəkir. Hədəsə, heç olmasa bir yarım saat, və yaxud da bir iki gün sonra xatırlayanda bir xəcalət çəkir ki, mən adı belə bir səhv elədim. Bunu edən adamlar azalır, amma yaxşı olar ki, olmasın. Və bu tədbirdə nə ola bilər? Tutaq ki, həmin faktlar qeydə alınsa, bizim İnzibat Xətalar Məcəlləsində çox aydın müddəalar var. Məsələn, 99-cu maddə var. Göstərilir ki, əgər hər hansı bir kitab informasiya vasitəsində və yaxud da konkret bir şəxsin ərizəsində bir material keçərsə ki, orada inzibat xatı tərkibi var. Müvafiq orqan, yəni tutaq ki, yol hərəkət qaydalarını gəlir, dövlət yol polisi bunu araşdırır. Araşdırma nəticəsində həmin faktlar təsdiqini taparsa, o adam barəsində o əməlinə uyğun məsuliyyət tədbirləri tətbiq oluna bilər. Məsələn, tutaq ki, siz dediyiniz videodur, dövlət yol polisi onu dəvət edir idarəyə, gəlin zəhmət olmasa, avtomobil sizinkidir, filan da sizinkidir, burada hərəkət eləmişsiniz. Təsdiqləndi, sürət rejimidir filan da götürdülər, ona bir dənə, məsələn, o sürət rejiminin aşılma həddinə görə Vaqif müəllim bayaq dedi. 28-ci maddə üzrə aşılma dərəcəsində olmaz. Tətbiq elədilər həmin cərməni, tutaq ki, minimum 10 manatdır, maksimum 250 manat o dərəcəsində olmaz. Tətbiq elədilər, bu adam tənbihini aldı və yadında saxladı ki, bu qəhrəmanlıq deyil. Bu, belə bir yaramaz bir hərəkətdir, təxminən belə deyək də. Əxlaqdan kənar, mədəniyyətdən kənar bir hərəkətdir, bunu etmək olmaz. Və bu düşüncəni inkişaf etdirmək, bunu harcı təbliğ eləmək, sosial bir şəbəkədəmi, ya başqa bir media qurumunda, ya dostlar arasında özü bir təhlükəli bir yanaşmadır. Amma yenə deyirəm, sevindirici haldır ki, son vaxtlar bu hallar azalır, amma yenə də var. Yaxşı olar ki, heç olmasın. Və Tural bəy, ən çox məşhurlar eləyir bunu, məşhur simalar. Məşhur simalar. Bilirsiniz, əsasən mənim dilimdə həqiqət var da. Yəni, insan elədiyi hərəkətin nə ilə nəticələ biləcəyini başa düşmür. Ümumiyyətlə, mən hadisə qəflətən baş verdi məsələsini qəbul eləmirəm. Qəflətən heç nə yoxdur. Sürücü önü görməlidir. Yəni, sən 3 maşın qabaqcadan bir piyadanın sağ tərəfdə durduğunu görürsənsə, artıq sənin ehtimalın olmalıdır ki, bu adam yola çıxa bilər. Yəni, orada bunu ulduzları saymır. Və ya solda adam varsa, biz daim efirdə danışırıq bizim təlimçimiz Aqil Məmlə ki, sol zolaq ölümə ən yaxın zolaqdır. Yəni, sən sol zolaqla gedirsən, 120 gedirsən, 110 gedirsən, 90 gedirsən, bizdə bəzən bir səhv stereotip var, bəzən suallar da verirlər. Deyirlər ki, Nobel prospektidir, sağda 60-dən gedirəm, mən deməli ötməyə gedirəm, siz 80-dən gedə bilərəm. Yox, qardaş, bura 60-dır, deməli 60-dır, sol da 60-dır, sağda 60-dır. Nə adəti var? Çıxır sola. Sürəti artırır, ötə-ötə gedir, hamını bəlkə də söhür ki, siz çox asla gedirsiniz, spağasız. Bu zaman solda səkidə bir bikə xala durur. Bikə xalanın ayağı səkidən sürüşür, düşür bunun təkərlərinin altına, vurur, deyir ki, o birdən çıxdı. Qardaş, birdən çıxmadı. Sən hərəkət rejiminə fikir vermədin, hava qaranlıqdır, işıqdır, ona fikir vermədin, yol işıqlanıb, süni işıqdır, yoxsa qaranlıqdır, ona fikir vermədin, avtomobilin işıqını düzgün nizamlamamsan, sürət həddinə əməl eləməmsən və solda duran piyadaya fikir verməmsən. Yəni, sən hadisəni öncədən proqnozlaşdırmamsan. Bəzən biz bunu danışanda efirdə deyilər ki, bunu nədər fikirləşəcək? Bunu özvü öyrəşdirməlisən, beyin avtomatik olaraq işləməlidir ki, solda adam var, yola çıxa bilər, ayağımı qazdan çəkdim, zolağımı dəyişdim. Çünki bir insan bir zolaq boyu hərəkət eləyə bilər də maksimum, yəni Usain Bolt deyir ki, elə axıra qədər qaça bilsin. Deməli, mən ondan ara məsafəsə götürməliyəm. Lazımdırsa, qanun da deyir, dayanmalısan, əgər artıq sən bu maniyəni aşa bilməyəcəksənsə, çatdırmışsansa, lazımsa dayanmalısan. Amma sən nə edirsən, 80-dən gəlib qəfildən torumuzdu yanda, bəli, sən də yanda, onun arxadan gələn eyni sənin düşüncədə vurdu, maşın hoppandı, təzdən bikə xalanı vurdu. Və ya sən sol zolağına gedirsən, o da öz sol zolağı ilə sürətlə gəlir. Nobel prospektində çoxlu belə hadisələr olub. Oradan uçub gəlib, o birisi maşın üstünə düşüb. Yəni, sol zolaq ölümə yaxındır. Bunu sadəcə
düşünmək lazımdır. O məşrullar hansı ki, indi mən şəhər yol polisi idarəsinin rəhbərinin adına o məktubu da göndərmişəm şəkilləri ilə bərabər, qayda pozuntularla bərabər. Olur belə bir. Bəli, mən göndərmişəm. Mütəmadi olaraq mən və ya aktiv insanlar var sosial şəbəkələrdə, onlar da göndərirlər. Onlar niyə görə bunu edirlər? Sadəcə olaraq mənim Instagram dostlarım mənə like eləyin və s. Yəni, heç kim də ona yazmır ki, qardaş, niyə? Sən yazırsan və onun o minlərlə fanatları var. Düşür sənin üstünə ki, sən paxıllıq eləyirsən. Nəyə? Onun qayda pozunsa, mən niyə paxıllıq eləməliyəm? Və ya oturub maşına, uşaq oturub qabağda, uşağın oturacağı yoxdur. O başa düşmür ki, sadəcə 20 km sürətdə, o ayağını tormuza basa 20 kilometrdə. O uşaq artıq yəni alın şüşəsindədir. Alın şüşəsindən bayıra çıxacaq. Bəli, bayıra çıxacaq. Yəni sən onu oradan çıxartmalısan. Bunun üçün bunu artıq Fövqəladə Hallar Nazirliyinin əməkdaşları gəlib onu şüşənin içərisindən çıxartmalıdır. Bu adam başa düşmür ki, əgər uşaq oturubsa və onun kəmərləri falanı bağlanmayıbsa, airbag açılmayacaq. Yəni məsələn, indi biz bu bir məqalə üzərində işləyirik. Bu oturacaqların üzərinə o torlar keçirilir və hamı bu toru keçirir, amma üzərində oturacağın üzərində airbag yazılan oturacağın da üzərinə keçirdilər. Bu nədir? Sənin airbagın açılmalıdır arxada olan oturacaq. Sən toru keçirdəndə o açılmır. Da açılanda da səni sıxır qabağa, yəni səni qorumur. O tor sənin onurğanı sındıra bilər. Hə, maneə olur. Bəli, maneə rol oynayır. Yəni bir insanlar oturacağında airbag yazılıb ona fikir vermirlər. Bəlkə də çoxu bilmir o nədir. Kəməri bağlamamışam, airbag açılmayacaq. Yəni airbag açılmayacaq. Ümumiyyətlə airbag uşağın başındadır. Bu 100%-dür. Çünki uşaq oturacağında əyləşəndə belə onun təlimatında var ki, uşaq əyləşibsə onun o tərəfdən olan airbagi söndürmək lazımdır. Bizdə uşaq oturacağı ilə bağlı verilişdə müzakirə gedirdi. Adamlardan təxmini bir 10%, əgər 100 dinləyici çıxmışsa, onun 10%-i deyirdi ki, yəqin kimsə uşaq oturacağı gətirib. Siz onu reklam edirsiniz. Adam başa düşmürdü ki, bu uşaq oturacağı sənin uşağı qorumaq üçündür. Deyir ki, mənim 5 nəfər, 4 nəfər uşağım var, 4 nəfərli uşağım var, maşınım da 5 nəfəri idi. Mən indi 4 dənə uşaq oturacağı almalıyım. Qardaş, pick-up almalısan. Nə bilim, minivan almalısan. Yəni, sən qərbdə necədir? İnsanlar öz ailələrinin tələbatına uyğun avtomobil alırlar. Bəli, ailə maşınları. Bundan xoşum gəldi, bu ləzzətli maşındır, bu 3 ildən sonra satanda qiyməti ölməyəcək deyə almırlar. Bunlar mənim ailəmin, nə qədər uşağım var? 3 dənə uşağım var. Buna uyğun minivan almalıyam. Qutardı getdi, 7 nəfərlik maşın almalıyam. Lazımdırsa 4 oturacaq, 4 oturacaq alacağım. Rayonda toylardan bir də görürsünüz, indi statistikalarda olur. Toydan çıxanda gedir qəza törədir. Bəy, nə bilim, bəyin dostları falan. O barədə müəllimə sual verdi. Nə üçün baş verir bu hadisələr? Və içkili surətdə ailəsini toydan çıxandan sonra yığır maşına və bir nəfər də toydan adam gəlib ondan açara almır ki, qardaş, sən yola çıxmayacaqsan. Hamdır ki, əşi nə olacaq? Ma heç zədə olmaz aksiyomu ilə yaşayan insanlar. Çıxırlar yola, maşının texniki vəziyyətinə fikir vermirlər və hadisə törədirlər. Özü hadisəni kiminlə törədirlər? Hər bir hadisədən qaçmaq olar. Yəni, tutaq ki, siz qayda pozursunuz. Mən qayda pozmuram. Mən bilirəm yol mənimdir ya. Amma fikirləşməliyəm ki, bəlkə o elə bilir ki, yol onundur. Bəlkə bir diyanım da, yox, mən prinsipə girməliyəm ki, qardaş, yol mənimdir. Və toqquşma da o telefona çəkənlər var. Bir gün o da hadisəyə düşəcək. Baxın, mən 250 yığıram. Sən nə bilirsən ki, bu dəqiqə avtomagistralda Azər Avtoyol Servisin o jiletka giyinməmiş işçi yol düzəltmir? Süpürmür. Hə, yol süpürmür. Yəni bu insanlarda onlarda da məsuliyyət olmur. Bir də görürsün nişan qoymurlar və ya yolun qaranlıq hissəsində bəzən piyadalarımızın çox bir qəribə xüsusiyyət var. Onlar yolun işıqlı yox, qaranlıq tərəfində dururlar. Sanki səni sınayırlar. Qaranlıq tərəfində özü də sənə baxaraq yox ha, sənin arxandan gələn maşına baxaraq yola çıxırlar. O əmindir ki, sən onu görürsən. O elə inanır. Sən də deyirsən o yəqin məni görür, çıxmaz və hadisə törənir. Bir neçə dəfə bunu mən efirdə demişəm. Ümumiyyətlə yol polisinin özünün sosial şəbəkədə səhifəsi olmalıdır. Və həmin o səhifələr ki, ulduzlar ki, paylaşırlar, özləri kontrol edib, elə oradanca protokollaşdırıb, adamların izahatlarını alıb, protokol yazıb, cərimə tətbiq eləmək lazımdır. Məncə də eləmək lazımdır. Yol polisi hani, sosial şəbəkədə olmayınca sanki özünü bir onlardan belə deyə, uzağa salmış olur. O zaman artıq yol düşür bizə ki, biz hər dəfə bunu yazaq. Biz də yazandan sonra da bizə müxtəlif adlar verirlər ki, ya, siz belə elədiniz, yaxşı oğlan deyirsiniz, yaxşı oğlan belə eləməz və s. Qardaş, sən ölümə gedirsən və bəzən çox pis bir sözdən istifadə edirlər. Yəni ki, qonaqlarımız da onlara rastlaşırlar. Öz uşağımdır, özüm bilərəm. Bu, o sənin uşağın deyil, uşaq sənindir. Bəli, fiziki olaraq uşaq səndəndir. Bioloji sənindir. Onu heç kim, bioloji olaraq sənindir. Amma bu bizim cəmiyyətimizin yaxşı proqramçısı, mühəndisi, hərbiçisi ola bilər. Sən onu bədbəxt edirsən, öz səhv
mədəniyyətinlə, öz səhv tərbiyənlə. Sonra deyirsən ki, uşaq mənim özüm bilərəm. Qərbdə ümumiyyətlə o elə adamları valideynlikdən məhrum edə bilərlər ki, yəni sən uşağa düzgün münasibət göstərməsən. Hələ ki Sabirdə tətbiq olunmur. Hələ ki Sabirdə qalmışıq da uşaq mənimdir, əgər oxutmuram. Oxutmuram, əl çəkin. Bax, eyni şey. Eyləməyin dəngəsər oxutmuram, əl çəkin. Bu mədəniyyətdir. Yəni yol mədəniyyəti adlı bir şey yoxdur, ev mədəniyyəti adlı bir şey yoxdur, təhsil mədəniyyəti adlı. Bu mədəniyyətdir. Yol hərəkəti qaydaları mədəniyyətin bir hissəsidir. İnsan özünü tərbiyəsi nədirsə, yolda da özünü göstərir. Necə avtomobil idarə edirsə, o cürdə yaşayır. Küçəyə zibil atanlardan tutmuş, sürət həddini aşanlardan tutmuş, parklanma qaydasını pozanlara qədər. Uşaq mənimdir deyən adamlar sabahlarım həmin öz qəzaları o uşaqların ölümü ilə nəticələnəndə artıq onların fəryadı bambaşqa olur. Əlbəttə polis ittiham edirlər ki, siz niyə tapmırsınız adam vuranı, nə ilə? Amma demirlər ki, yəni polisdən öncə sən öz uşağının qaydına qalmalıydın. Sən birinci öz uşağını qorumalıydın. Sən hadisənin qarşısını almaq üçün nə etdin? Bax bu sual verir və birinci inspektor bu sualı verir. Sən hadisənin qarşısını almaq üçün nə etdin? O deyir ki, heç nə bilmir, mən elə öz gedirdim də, bax belə deyil. Gedirdim, qəflətən çıxdı qalama. Reklamlara keçək, reklamlardan sonra Vaqif müəllimə verəcək suallarım var. Reklamlar bitdi. Vaqif müəllim, mən son zamanlar bu yaxınlarda da oxudum, Şəmkirdə belə bir hadisə baş vermişdi. Toy karvanlarında bir-birini ötmə. Sürət həddini aşma, bir-birinə özlərini göstərmə, içkili vəziyyətə və nəticədə elə məhz çox vaxt bəynən gəlinin ölümünə səbəb olur. Bir neçə hadisələr var ki, mən oxumuşam, bəlkə də bir neçəsindən də xəbərimiz yoxdur siz, amma bilirsiniz. Bu hadisələr çoxmu qeydə alınır toyla bağlı? Söz yox ki, sualınızı cavablandırmazdan öncə bəli, sosial şəbəkələrlə və yaxud Instagramlar vasitəsilə yayımlanan sujetlərə münasibət bəli, bildirim. Əlbəttə, 2016-cı ildə səhv etmirəmsə, 26 belə fakt əməkdaşlarımız tərəfindən həqiqətən də fakt təsdiqini tapdığından sənədləşdirilib və aidiyyatı üzrə tədbirlərin görülməsi üçün cəzalar tətbiq edilib. Səhv etmirəmsə, KAMAZ markalı, eyni zamanda digər markalı avtomobilləri idarə edən sürücülərin sanki dırnaq arası öyünərək öz törətdiyi xətanı dostlar arasında paylaşmaq niyyəti ilə yayması əlbəttə inzibati xəta tərkibi yaradır ki, bunun da yayımlanması texniki vasitələrin göstəriciləri əsasında yayımlandığı üçün əməkdaşlarımıza əsas verir ki, araşdırma aparırsın və həqiqətən də inzibati xəta tərkibi varsa, aidiyyatı üzrə, yəni törətdiyi xətalar üzrə cərimə sanksiyaları tətbiq etsin. Bu gündə bu sahələr üzrə tərəfimizdən nəzarət edilir və yeri gəlmişkən sosial şəbəkələrlə yayılan bu kimin faktlara əməkdaşlarımız bicana qalmır və dərhal araşdırma aparıb aidiyyatı üzrə tədbir görür. Sualınıza cavab olaraq qeyd etməliyəm ki, toy karvanları ilə bağlı doğrudan da desəm ki, möcüzələr yaşayırıq, inanız ki, səhv etmiş olmaram. Nə yaxşı ki, yol polisləri tərəfindən mütəmadi təsirli tədbirlər görülür. Nə yaxşı ki, polis əməkdaşları tərəfindən, eyni zamanda digər hökumət və ya qeyri-hökumət təşkilatları tərəfindən təbliğat aparılır. Nə yaxşı ki, bu sahə üzrə dəfələrlə belə deyək, insanlar arasında maarifləndirilmə işi aparılır. Əgər bunlar olmasa, daha ağır nəticələrlə rastlaşa bilərik. Hər halda 2016-cı il səhv etmirəmsə, 6 yol qəza hadisəsi məhz Bəygəlin cütlüyünün müşahidəsində hətta ölümlə nəticələnən yol qəza hadisəsi qeydə alınıb üçün çox təəssüf doğuran hissidir. Eyni zamanda toy karvanlarında hərəkətin hansı formada olması ilə bağlı Baş Dövlət Yol Polis İdarəsinin sifarişi ilə animasiyada hazırlanıb, təbliğatı da aparılıb və bu gündə Bakı şəhər üzrə kameraların köməyi ilə marşrut boyu həmin toy karvanlarında iştirak edənlərin hərəkəti izlənilir və söz yox ki, hərəkətdən sonra, yəni toydan sonra o avtomobil idarə edən sürücülər tərəfimizdən aşırılandıqca məsuliyyət tətbiq edilir. Ancaq yol qəza hadisəsinin baş verməməsi üçün mən Tural'ın dediyi faktla razıyam ki, ən azından həmin belə deyək, toy karvanlarında iştirak edən axsaqqal mı deyim, böyüklər mi deyim, özləri bunun qarşısını almalıdır.
Siz təsəvvür edin, belə bu yaxınlarda 2016-cı ilin təxminən dekabr ayında Bəli. Bir neçə gənc, bir neçə Niva, eyni rəngdə, eyni formada olan Niva markalı avtomobilləri bəziyib və yol boyu sanki öz məharətlərini göstərir. Əlbəttə, 6 nəfər həmin markalı avtomobilləri sürənləri biz aşkar edib, qanunvericilik qarşısında cavab vermələrinə şərait yaratdıq. Hər halda bir daha yeri gəlmişkən elə sizin televiziya vasitəsilə, sizin veriliş vasitəsilə toy karvanlarında iştirak edənləri ilk növbədə nizam intizama dəvət edirəm. Və hesab edirəm ki, onlar bilməlidir ki, ərazidə yol polisi əməkdaşının xidmət aparmasından asılı olmayaraq kameralar vasitəsilə hərəkətə nəzarət etmək mümkündür. Yəni, ən azından sonra düşünməyək ki, mənim xəbərim yoxdur və yaxud mən mimiyoxuya düşdüm, düşmədim. Bu və ya buna bənzər suallarla nə özünü anlatsın, nə də başqa hərəkət iştirakçılarına qarşı bir yalan ifadə versin. Hər halda hadisələrin sayının aşağı düşməsi bu yol polisi əməkdaşları tərəfindən məqsədli keçirilən tədbirlərin nəticəsidir. 2017-ci il ərzində də yol polisləri tərəfindən nəzarət gücləndiriləcək, qanunların tələblərinin yerinə yetirilməsi istiqamətində daha da təsirli tədbirlər həyata keçiriləcək ki, təhlükəsizlik tam təmin edilsin. İnşallah. Hər halda təhlükəsizliyin tam təmin edilməsi üçün təkcə dövlət yol polislərindən Əlbəttə. Asılı deyil. Hərəkət iştirakçılarından, sürücülərdən, artıq mənə qədər, yəni burada mütəxəssislər qeyd etdi, doğrudan da bu tələblər kimliyindən asılı olmayaraq hər kəs bunu bilməli və yerinə yetirməlidir. Mənə elə gəlir ki, yolun təhlükəsizliyi 80% məhz sürücülərdən və piyadalardan asılıdır. Yol polisi orada 10-15 uzağı 20% rol oynaya bilər. Burada yol polisini heç kəs günahlandırmamalıdır. Əgər sən yaxşı sürücü deyilsənsə, sən idarə etməni bacarmırsan, Tural dediyi kimi, sən hansısa bir sənəti almışsan, getmişsən, imtihan vermişsən və yaxud da ki, nə bilim, nə yolla əldə eləmişsən və yaxud da ümumiyyətlə yoxdur sürücülük vəsiqən və sən bir oturmuşsan bir rol arxasında artıq mən həmin adamlara terrorist deyərdim. Sən girmişsən, maşın kərvanının içərisinə sənin törədəcəyin qəza neçə dənə günahsız insanın ölümü demək ki, valla bu məncə terrordan heç də geri qalmır. Ümumiyyətlə, 21-ci əsrdə yaşayırıqsa, 21-ci əsrin azad, demokratik və Azərbaycan kimi tanınan bir respublikanın vətəndaşıyıqsa, küçə və yollarda yol polisinin xidmət aparmasını tələb etməməliyik. Yəni, polissiz hər bir hərəkət iştirakçısı öz hərəkətini elə gözəl nizamlamalıdır, elə gözəl hərəkət etmək üstünlük verməlidir ki, ən azından öz təhlükəsizliyini təmin etmiş olsun. Yəni, bugün fəxrlə, qururla qeyd edirik ki, Bakı şəhər arasında həm asayişin qorunmasında, həm də təhlükəsizliyin təmin edilməsində texniki vasitələrimiz, kameralarımız və digər göstəricilərimiz var, deməli, polis olmadan hər kəs öz hərəkətini tənzimləməyi bacarmalıdır. Sadəcə olaraq bir balaca məsuliyyət hissi lazımdır. Mən Əşət müəllim, sizə də, Tural, sizə də bir dənə sual verim. Ola bilməzmi ki, insandır, sürət həddini adrenalin kimi qəbul edən insanlar da var. Ola bilməzmi ki, şəhərin hansısa bir kənarında onlar üçün bir yer ayrılsın və onlar öz o qurtlarım mı deyim, nəyim, həvəsim mi deyim, məhz orada öldürsünlər. Gəlib insanların arasında onlara təhlükə yaradaraq yox. Get orada neçə ilə sürürsən sür. Olmaz mı belə bir şey? Olur, nə olmur? Çox gözəl olar əslində bu. Həm də bu, avtomobil idmanının inkişafına bir tövbə olar. Və bu ideya çoxdan var əslində. Var mı elə bir yer? Yoxsa bəlkə var, mənim xəbərim yox. Bu dəqiqə real olaraq yox dərəcəsindədir, belə deyək. Varsa da nə bilim, hansısa bir balaca müəssisənin həyətidir. Məsələn, özüm bir dəvə olmuşam, baxmışam, balaca yerdir, o sizdən effekt vermir artıq orada. Amma sizdən effekt vermək üçün, bəli, heç olmasa Gürcüstanda kimi bir avtodrom dikilməlidir. Yəni, belə normal, tutaq ki, orada hər cürə şəraiti təhlükəsizliklə bağlı, müasir beynəlxalq, yəni o tibbi xidmətdə var, yanında mühafizə xidməti var, digər bütün elementlər elə yerindədir ki, bayaq dediyim kimi, məsələn, tutaq ki, siz orada, ora yol deyil, orada istənilən sürətini hərək istəyəmək olar, ancaq o demək deyək ki, burada xırda səhv eləyən adam ölməlidir. Onu elə düzəldirlər ki, tutaq ki, avtomobil 200 ilə gedəndə dər etmək etirsən də belə, sənin sağ qalmaq şansın olsun. Statik nəyəsi çırpılmayasən, yomalan, aş, nə bilim, fırran,
Doğrudan da adam ölmür. Məsələn, şüşə cızır üzün, üstü başı cızır, parmağı sına bilər, amma ölməyə bilər. Ölməmə şansı çoxdur. Amma statik bir şeyə dəyəndə, divara dəyəndə, nə bilim, bir ağır, nə bilim, nə isə bir şeyə dəyəndə, ölmə şansı çox yüksəkdir. Ona görə də bu ideyalar var. Sadəcə olaraq bundan ötürü investisiya qoymaq lazımdır biraz. Və bu investisiyanı qoyan adam da düşünməlidir ki, bu heç də o demək deyil ki, bunu qoyacam, yüksək rentabelli gəlir əldə edəcəm. Əslində, gəlir də var orada. Yəni, perspektivə hesablasan, gəlir də var. Maraqlananlar ola bilər, region cəlb eləyə bilərik. Məsələn, hətta mən Azərbaycanda maraqlanıram bundan. Konkret Azərbaycandan bizim gənclərimiz gedib Gürcüstanda həmin Azərlarını öldürüb, qayıdıb gəlirlər bura. Bu adrenalin orada qəbuldur. Oradan belədir. Özü pul ödəyirlər buna görə. Avtomobildən istifadə eləməyə görə, məkandan istifadə eləməyə görə. Bunu burada təşkil eləmək olar və məkanda tapmaq olar. Abşeron yarımadasının ətrafları, tutaq ki, Qobustan rayonu, Zübeylə Ələtə tərəf gedir, çöllüklərdir. İnvestisiya qoymaq lazımdır. Şoran torpaqlardır orada. Dünyanın bəzi ölkələrində çox gözəl təcrübə var. Onu ən yaxşı tətbiq edirlər istifadədən çıxarılmış ayrı durumlarda. Dünyada bax, belə gözəl bir təcrübə var, çünki biz aerodromda həmin o infrastruktura yaxın bir şey var, orada maniyyə zad yoxdur. Həm də asfalt var, beton var və s. Sadəcə təkmilləşdirmək lazımdır. İndi kimsə bunu eləsə, bunu alışlayaram mən aslında, deyim ki. Amma Zülfiyyə xanım, bizə dəqiq orada bir şey əlavə edim. Belə adamların bəzilərində bir kənara çıxma var. Onlar idmançı deyirlər, onların xeylisi. Onlar heç də gedib orada yarışmayacaqlar. Onların azarı, onların adrenali cəmiyyətin içində özlərini biraz fərqli göstərməkdir. Onlarla getməyəcəklər, əmin ola bilər. Getsələr də heç nə bacarmayacaqlar. Və özüm şəxsən görmüşəm, getmişik, qorxusundan sükan arxasına keçməyib. Amma şəhərdə mən üzr istəyəm, o adam nə hoqqalardan çıxır. Çünki bilir ki, şəhərdə burada belə, nəsə belə, kimisə kəsdir, kimisə... Kompleks var, bəli. Bax, onu da nəzərə almaq lazımdır. Yəni, onların bir balaca təbliğat marifləndirmə yönəltmək lazımdır ki, şəhərdə bayaq dediyim kimi, əgər mənə də Formula 1-in trekindəki kimi şərait yaratsalar, hansı ki, az qala üstündə çəpərliklər heç göyərsin, doğru uçuş gələ bilməz. Orada mən də nəsə eləyə bilərəm. Amma bugünkü gündəlik Bakının küçələrində mən 50 ilə maşın sürə bilmərəm. Bu təhlükəlidir. Uşaq var, böyük var, naşı sürücü var, nə bilim, küçəni təmizləyən var və s. və ilə axıra. Ümumiyyətlə, bizdə Azərbaycanda, yəni, tam Sovet dövründən bu yana götürsək, avtomobil idmanı ənənəsi yoxdur. Qonşu Gürcüstanda var. Qonşu Gürcüstanın ümumiyyətlə, ümumiyyətifak yarışlarda çoxlu pilotlar olur. Bu həm də aiddir Pribaltika ölkələrinə, həmçinin Rusiya, indiki Rusiya Federasiyasının özünə. Təkcə Moskva şəhərində bir 4-ə yaxın profesional trek var ki, müxtəlif idman yarışları keçirilir. Yəni, bizdə avtomobil idmanı ənənəsi yoxdur. Nəzərə alsaq ki, bizim sürücülərin bir çoxu avtomobili sanki idmançı kimi idarə edir, amma sən ona avtomobil idmanı dünyasından sual ver. O, onu bilməyəcək. Məsələn, mən Formula 1-ə, məsəl üçün deyirəm də, Azərbaycanda Formula 1-i başlayıblar göstərməyə hissə-hissə 98-99-cu illərdə Rafael Nəbiyev var idi aparıcı. Rus dilində idi, qonşu televiziyaların birində gedirdi. Mən oradan baxmışam, Schumacher oradan tanımışam, avtomobil idmanını izləyən biriyəm. Tendensiyalar nədir? Söhbət Formula 1-dən getmir. Başqa NASCAR var, IndyCar var, digər yarışlar var, Formula E elektrokarların yarışları var və s. Bütün bu tendensiyaların hamısını izləyən adamım. Amma mən şəhərdə götürüb onlar ki, Schumacher kimi sürmürəm. Bu adamlar o şəhərdə on sürürlər. Onlar hansı ki, Forsaj filminə baxıblar, Taksi filminə baxıblar, nə bilim, New York Forsajı filminə baxıblar. Onlar filmə hətta yarımçıq baxıblar. Məsələ ondan ibarətdir. Onlar filmə tam baxmayıblar. Filmə yarımçıq baxırlar. Çıxırlar yola ki, mən Vin Diesel kimi avtomobil sürəcəm. O başa düşmür ki, mənim Vin Diesel orada maşını sürmür. Orada sürən kaskadyordur. Vin Diesel'in səhnələri sadəcə bir pavilyonda çəkilir. Yəni, o sürmür, o sürə də bilməz onu. Və filmlərdə və ya digər yerlərdə baxıb o özünü göstərmək istəyir ki, bax, mən belə elədim. Yüksək səslə niyə mahnıya qulaq asası gedir? Ona görə ki, diqqəti cəlb eləmək istəyir. Onun diqqət kasıblığı var. O adam diqqətdən kənarda qalıb, özünü bu cür cəmiyyətə göstərmək istəyir. Bəli, trek tikilə bilər, amma o trekə kim gedəcək? Moto həvəskarlar var Azərbaycanda və avtomobil sürət Superkarlar sürənlər var, bəli, onlar gedirlər, Gürcüstanda iki trek var, o trekdə də sürürlər, qayıdırlar geri. Amma onlar bu trek burada olarsa, o trekin xərclədiyi pulu çıxardacaqlarmı? Bu sual işarəsi altındadır. Və kim gedəcək? Birincisi, ora gedəndə adamın sürücülük təcrübəsinə baxırlarsa, sürə bilirsənmi, instruktorla məşq eləməlisən, şərtlərə baxırlar və s. Yəni, bunu eləyib, yenə də hər şeyi dırnaq arası baxacaqsa, bunu eləməmək daha yaxşıdır. Ondansa bunları tutaq bir cərməliyə falan eləyək, bu adamlar başınları sürməsinlər. Çünki bizdə avtomobil idmanı ənənəsi yoxdur. Çox təəssüf.
Təşəkkür edirəm yenə də hər birinizə. Nə yaxşı ki, varsınız və təbliğ edirsiniz ki, insanlar, ən azından insanların ölməyə qoymaq istəmirsiniz. Çalışırsınız. Oradan o tərəfə onlarıqdır. Və təşəkkür edirəm, Sevilla Bakuya təşəkkür edirəm. Xarigə xanıma təşəkkür edirəm. Bizim gözəl Xarigə xanım adına uyğun xarigələr yaradır. Əli hara dəyirsə, orada da oradan da gözəlliklər açır. Təşəkkür edirəm sənə. Belə qal və qadınların gözəlliyini bax beləcə qoru. Və Aytən xanıma təşəkkür edirəm. Məhz o da gözəlliklər yaradır. Gedin onun yaratdığı gözəlliklərin birbaşa şahidi olun. Sonda isə yenə də üzüm sizədir. Hörmətli sükan arxasında oturan hər bir kəs. Əgər arxasında oturduğunuz sükanı idarə etməyə, hətta tutmağa belə bacarmırsınızsa, onun arxasında oturmayın. Çünki onun arxasında oturduğunuz an törədəcəyiniz qəza sizin övladlarınızın yetim qalmağı və yaxud qarşı tərəfdə hansısa bir ailənin başsız qalmağı və yaxud övladsız qalmağı deməkdir. Gəlin qatil olmayıq, bacarıqsa sürücü olaq. Allah amanında.